Salam, hər vaxtınız xeyir olsun. Kanal 13-ün efirində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olun. Videolarımızın daha çox insana çatması üçün isə paylaşın. Sən bizimsən, bizimsən, durduqca bədəndə can, yaşa, yaşa, çox yaşa, ey şanlı Azərbaycan. Bu sözleri, bu cümleleri bütün Azerbaycan'a sevdiren, Azerbaycan Demokratik Cumhuriyeti'nin qurucusu olan Məmməd Əmin Rəsulzadənin vəfatından 66 il ötür. Məmməd Əmin Rəsulzadə 1884-cü il yanvarın 31-də Bakının Noxanı kəndində anadan olub. Gənc yaşlarında sosial demokratlarla birgə hümmət təşkilatının yaranmasında iştirak edir. Çarizmin təqiblərinə məruz qaldıqdan sonra 1909-cu ildə İrana mühacirət edir və orada İrani Now qəzetinin baş redaktoru kimi çalışır. Məşrutə inqilabından sonra isə Türkiyəyə mühacirət edir. Məmməd Əmin Rəsulzadə 1911-ci ildə Müsavat Partiyasına üzv qəbul edilir və 4 il sonra Müsavat Partiyası Mərkəzi Komitəsinin sədri seçilir. 1918-ci ildə Fətəli xan Xoyski ilə birgə Şərqdə ilk respublikanın yaradılmasını rəsmi şəkildə elan edir. 1920-ci il aprelin 28-də Bolşevik işğalından sonra isə həbs edilir. Stalin göstərişi ilə Məmməd Əmin Rəsulzadə həbsdən azad edilərək Moskvaya aparılır. Stalin təkidlərinə baxmayaraq o, Sovet hakimiyyəti ilə əməkdaşlıqdan imtina edərək SSR-ini tərk edir. Məmməd Əmin Rəsulzadə 1955-ci il martın 6-sında Ankara'da dünyasını dəyişib. Füzuli aeroportunun bünövrəsi qoyulur. Azərbaycan Hava Yollarının nümayəndəsi Vali Əmraslanovun sözlərinə görə Füzulidə tikilən beynəlxalq hava limanında uzunluğu 3 kilometr, eni 45 metr olan uçuş enməz olağı, təyyarələrin dayanması üçün 60 min kvadrat metr sahədə 8 meydança, aerovağzal binası, köməkçi binalar və hava nəqliyyatının tənzimlənməsi üçün güllənin tikilməsi nəzərdə tutulur. Uçuş enməz olağın torpaq yatağının çıxarılması isə başa çatıb. Həmin ərazi minalardan təmizlənib. Torpağın 4 metr dərinliyə qədər ərazi skanerlər vasitəsilə yoxlanılıb. Bu zaman çoxlu mina və partlamamış maddələr aşkar olunub və zərərsizləşdirilib. Bütün bu işlərin isə bu ilin payız fəslində tamamlanması planlaşdırılır. Hava limanı Airbus 380 təyyarəsi sisinə olmaqla çəkisi 400 tona qədər olan bütün təyyarələri qəbul edəcək. Prezident İlham Əliyevin tapşırığına əsasən bugün martın 6-sında ölkəmizdəki diplomatik korpusun nümayəndələri, Prezident Administrasiyasının Xarici Siyasət Məsələləri Şöbəsinin müdiri Hikmət Acıyev, 1-ci vitse-prezidentin köməkçisi İlçin Əmirbəyev, AD Universitetinin rektoru Hafiz Paşayev və başqalarının müşahidi ilə işğaldan azad edilmiş Qubadlı, Laçın və Füzuli rayonlarına səfər ediblər. Səfərin məqsədi Ermənistan silahlı qüvvələrinin işğal altında saxladıkları torpaqlarımızda törətdiyi vəhşiliklər və cinayət əməlləri ilə tanış olmaq olub. Azərbaycan Respublikası Dövlət Neft Fondu dünyanın ən şəffaf suveren fondları siyasında ilk beşlikdə qərarlaşıb. Belə ki, suveren fondların şəffaflıq və hesabatlılıq istiqamətində fəaliyyətinin dəyərləndirilməsini həyata keçirən Beynəlxalq İqtisadiyyat üzrə ABŞ-ın nüfuzlu Peterson İnstitutunun tərtib etdiyi və cari ilin fevral ayında nəşr olunan 2019-cu il üzrə suveren fondların şəffaflıq və hesabatlıq üzrə qiymətləndirmə cədvəlin Azərbaycan Respublikası Dövlət Neft Fondu 64 suveren fond arasında 92 xal toplayaraq 5-ci yerdə qərarlaşıb. 2019-cu il üzrə qiymətləndirmə cədvəli qlobal suveren fondların vəsaitlərinin idarə edilməsi, idarəçilik, dayanıqlılıq, şəffaflıq və hesabatlıq. Eləcə də Santiago prinsiplərinin tətbiqi kimi müxtəlif istiqamətlərin dəyərləndirilməsi əsasında formalaşıb. Dövlət Neft Fondu isə demək olar
olar ki, bütün kateqori üzrə maksimum bal toplayıb. Beynəlxalq İqtisadiyyat üzrə Peterson İnstitutu eyni zamanda suveren fondlar üçün vahid beynəlxalq standartlar toplusu olan Santiago prinsiplərinin tətbiqi ilə bağlı da qiymətləndirmə cədvəli tərtib edib. Bu cədvəl 24 Santiago prinsipindən suveren fondların qiymətləndirilmə cədvəlinə uyğun gələn 16 prinsipin tətbiqi, eləcə də onların elementlərinin dəyərləndirilməsi əsasında formalaşıb. Azərbaycan Dövlət Neft Fondu Santiago prinsiplərinin tətbiqi üzrə qiymətləndirmə cədvəlində də 5-ci mövqeydə qərarlaşıb. ABŞ Prezidenti Joseph Biden İran əleyhinə tətbiq edilmiş sanksiyalar rejiminin müddətini daha bir il uzadıb. Ağ evin yaydığı pres relizdə deyilir ki, Biden İran barəsində 1995-ci ildə elan edilmiş fövqəladə vəziyyətin müddətini növbəti ilə qədər uzatdığı barədə Konqresə bildiriş göndərib. Bildiriş Federal Reyestrdə ABŞ hökumətinin rəsmi sənədlər toplusunda dərc ediləcək. Xatırladaq ki, İrana qarşı tətbiq olunan sanksiyalar ABŞ-ın keçmiş prezidenti Bill Clinton'ın vaxtında tətbiq olunur. Facebook şirkətinə qarşı ABŞ-da istintaq başladılıb. İstintaq məşğulluq məsələlərindən məsul olan dövlət qurumunun tələbi ilə başlanılıb. İddia olunub ki, şirkət işə qəbul münasibətlərində və işçilərə maaşdan əlavə pul mükafatları verilməsi zamanı irqçi yanaşma tətbiq edib. Ermənistan Baş Qərargah rəisinin müavininə cinayət işi açılıb. Ermənistan Baş Prokurorluğundan verilən məlumata görə, Ermənistan Baş Qərargah rəisinin müavini Döyüş Hazırlığı İdarəsinin rəisi general-leytinan Andranik Makaryan istintaq komitəsində açılmış cinayət işi üzrə təqsirləndirilən şəxs qismində cəlb edilib. Makaryan silahlı qüvvələrin Baş Qərargah rəisi Onik Qasparyanın və digər hərbiçilərin Baş Nazir Nikol Paşinyanın istefası tələbi ilə verdiyi bəyanata qoşulub olmayan hərbiçilərdən biridir. İddialara görə Makaryan Baş Qərargahın bəyanatını Qarabağdakı müharibənin nəticələrindən sonra açılan cinayət işlərindən birinin onun rəhbərlik etdiyi idarənin əməlləri ilə əlaqəli olduğuna görə imzalamayıb. Xüsusilə söhbət Zəngilanda başlı-başına buraxılmış hərbiçilər qrupundan gedir. Makaryan Qasparyanın işdən çıxarılacağına çox ümid edir. Belə olacağı təqdirdə onun Baş Qərargah rəisi olma ehtimalı var. Belə olacağı təqdirdə Makaryanın cinayət işinə də xitam verilə bilər. Bax belə, bugünlük və bu saatlıq bizdən bu qədər. Görüşmə ümidi ilə hələlik.